Kəlbəcəri bərpa ediləcək. Heç kimin şübhəsi olmasın. Və həyat qaydacaq Kəlbəcərdə. Kənd təsərrüfatı inşaf edəcək, xüsusilə heyvandarlıq. Bizim orada böyük otlaq sahələrimiz var. Kəlbəcərin zəngin təbii qaynaqları var. Təbii resursları var ki, düşmən rəişçisinə bu resursları istismar edib Sovet vaxtında bütün Sovet məkanında məşhur olan isti su suyu Kəlbəcərdə istehsal olunurdu. İndi isti su da bizim nəzarətimizə qayıdır. Vaxtilə orada böyük qurur zonası idi. Mənfur düşmən hər tərəfi dağıdıb. İndi o görüntülər var, hər kəs görə bilər. Hamsını bərpa edəcəyik. Kəlbəcəri yedidən quracağıq, kətləri, Kəlbəcə şəhərini tapşırıq vermişəm ki, şəhərin yenidən qurulması ilə əlaqədar başplan hazırlansın. Tək şəkilbəcər şəhəri yox, bütün şəhərlər üzrə və həyat qaydacaqdır. Kəlbəcərdə manfur düşmən digər cinayət törədib, qanunsuz məskunlaşma edib, həm Ermənistan ərazisindən qanunsuz yollarla orada insanlar məskunlaşib həm xarici ölkələrdən bu isə hərbi cinayətdir. Və Cenevrə konvensiyasına görə hərbi cinayət sayılır və biz düşməni məsuliyyətə cəlb edəcəyik, cavab verəcəktir. Bütün hərbi cinayətlərə görə, bütün dağıntılara görə. Nədir Ağdam şəhərində olarkən bir salamat bina tapmadım. Füzlüdə də həmçinin, Cəbrayılda da həmçinin hər tərəfi dağıdıb Ki, və beləki vəşi qəbilə keçib ordan. Bizsə qurub yaradanıq. Və yenidən bu şəhəri, bu rayonları biz dirçəldəcəyik. O rayonların bərpası ilə bağlı böyük planlarımız var. Artıq bu planlar reallaşır, infrastruktur layihələri icra edilməyə başlayır. Şuşaya yeni yolun çəkilişi artıq başlanmışdır. Sovet vaxtında Şuşaya getmək üçün bir yol var idi. Ağdam, Ağdamdan Xankəndiyə, e, Xankənddən də e, Şuşaya. İndi biz yeni yol çəkirik. Füzuli rayonunun, Xocavənd rayonunun bir hissəsindən yol keçəcək və göstəriş vermişəm ki, tezliklə bu həmin edilsin. Halbuki bu bölgə isti, orada yol olmayıb və meşələrin içilə yol salınır, dərələr, təpələr çox ağır reliyef var orada, amma biz bunu edəcəyik. Kapitulyasiya aktına imza atdı. Hələ-kə bilmirəm harda. Onu gizlədirlər. Yəqin ki nə vaxtsa bizə deyəcəklər, Paşiyan, harda imzalanmışsan? Sən bu kapitulyasiya aktını anca məcbur olub bizim şərtlərimizi qəbul edib muharibə bir də göstərdi kim kimdir. Ermənistan məğlub edilmiş ölkədir, Azərbaycan zəfər qalmış ölkədir. Kəlbəcər bizimdir, Qarabağ Azərbaycandır.